Dünən vəfat edən Gənclər və İdman Naziri Azad Rəhimov 2-ci Fəxri Xiyabanda dəfn olunacaq. Yeni Yavaz.com Unikala istinadən xəbər verir ki, dəfndə məhrum nazirin ailə üzvləri ilə yanaşı Gənclər və İdman Nazirinin müavinləri və Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov iştirak edəcək. Qeyd edək ki, Gənclər və İdman Naziri Azad Rəhimov ABŞ-da müalicə aldığı xəstəxanada dünyasını dəyişib.